Masallı rayon mədəniyyət mərkəzinin nəzdində fəaliyyət göstərən rayon xalq teatrı sənətkarları şəhid xatirəsinə həsr olunan kompozisiya təqdim edib. Şəhid Masim Qurbanovun əziz xatirəsinə həsr olunan Qanlı Təpə adlı tamaşa kompozisiyada teatrın aktyorları ilə yanaşı Masallı Dövlət Regional Kollecin kollektivi də iştirak edib. Asiya TV xəbər verir ki, Qanlı Təpə tamaşa kompozisiyası yazıcı publisist Nurəddin Ədiloğlu qarşılı Ay Ana Döndüm Evimizə adlı esse məqaləsi əsasında hazırlanıb. Tamaşada şəhid Masim Qurbanovun timsalında vətənə el oboya bağlılıq mərdlik kimi ən ali keyfiyyətlər poetik formada obrazlı şəkildə ifadə edilib. Kompozisiyanın quruluşçu rejissoru Cəmaləddin Əliyev, quruluşçu rəssamı Elsevər Əliyevdir. Cəmaləddin Əliyev bildirib ki, kompozisiya məzmunca milli birlik və oyanış vətənə dövlətə sevgi kimi milli mənəvi dəyərləri ehtiva edib. Masim Qurbanovun şərəfli döyüş yoluna olmuş bu günləri tamaşa kompozisiya göstərildi. Biz sənətçilərin, mədəni işçilərin təbii oldu. Mən bir rejissor kimi bunu qeyd edirəm. Borcumuzdur onların keçdiyi şərəfli döyüş yolu öyrənək və təbliğ edək. Bu bütün gənclər üçün örnək. Bunda şəhidin atası Hafiz Qurbanov yaradıcı heyətə öz minnətdarlığını bildirib. Şəhid atası kimi dövlətin bütün yəni qurucularından, bütün hər bir şeylərindən razıyam. Qaldı sağ olsun mədəniyyət işçiləri, sağ olsunlar. Bu günləri mənim şəhid masumum bu zirviyə Allah bunu qaldırıb. Bunu bu zirviyə qaldıranlar da sağ olsun. Minnətdaram onlara.